Dostlar, hər vaxtınız xeyir olsun, gününüz xeyirli, uğurlu olsun. Prius 20 Cruze haqqında videolar çəkirəm. Demək, suallara cavablar verirəm. Son zamanlardır ki, çox suallar verilir. Yəni, maraqlı-maraqlı suallar verirlər. İstəyirəm o suallar haqqında videolar çəkim. Siz də maariflənəsiniz. Elə adamlar var ki, onda da bu problemlər yaranır. Mən istədim bu videonu bu haqda çəkim. Demək, izləyicimin biri sual verir ki, məndə də Prius 20 Cruze-dır. Arada bir nida işığı yanır, nida işığı sönür, arada bir yanır, akkumulyatoru ayırıram, biraz gözləyirəm, təzdən basır, taxıram, nida sönür. Bir neçə vaxtdan sonra yenə yanır, yəni ola bilər 3 gün, ola bilər 5 saat, ola bilər 10 gün, ola bilər 7 saat. Məsəl üçün də, yəni başa düşdünüz. Deyir ki, akkumulyatoru ayırıram, təzdən taxıram, düzəlir. Bu nədən ola bilər? İlk öncə maşın gedirsə, hal-hazırda gedirsə, akkumulyatoru nida yanırsa, akkumulyatoru ayırıb təzdən saxırsınızsa, sönürsə, bu batareyka problemi deyil. Yəni kateqoriski batareyka problemi deyil. Çoxları deyib batareykadır, batareyka yox. Bu sönürsə, bu sönmək olursa, demək bunun problemləri nələr ola bilər? Ya ola bilər ki, suyu az ola bilər, ya ola bilər yağı az ola bilər motorun və ya ola bilər ki, inventorun pombasıdır. İlk öncə nə edirsiniz? Bu nida işığı yananda, həmin bu situasiya sizdə yaranırsa, belə eləyəndə həll olunursa, nida işığı yananda əlinizi inventorun pompasına vurursunuz. İnventorun pompası mən çəkiliş eləmişəm, göstərmişəm. Sürücü tərəfdə faranın düz arxasında olur. Əlinizi vurursunuz, drajenya varsa, elə bir telefonun vibratoru fason, drajenya varsa, demək, inventor işləyir. Təzdən taxırsınız, düzəldirsiniz. Maşını sürürsünüz boş yolda. Qəfləti riski sola ya qəfləti sağa eləyirsiniz. Görürsünüz ki, heç birini də yanmadı. Podiuma qalxırsınız bərkdən, podiumdan bərkdən düşürsünüz. Düşəndə, əgər yananda, burada işıq yana bilər. Yana bilər o nida yandığı halda. Ha. Ola bilər ki, yanar burada yağın işığı, yağ işığı. Qıf şəkli üstündə işarə. Ya da ola bilər ki, radiator şəkli üstündə belə dalğa, su şəkli də, dəniz şəkli. Əgər onlardan hansı yanırsa, yağ şəkli yanırsa, demək yağ azdır. Motorun içində datçıqa dəymir, elə bir podiumu qalxanda süzülür dala, datçıqa yağ azdır, datçıqa dəymir. Birinci dərəcə yağdır. Suyun datçıqa yanırsa, sudur. Əgər bu hallarda olmursa, standart getdiyi yerlərdə olursa, dostum, o farsunka zaslunkadır. Ya sveça, farsunka zaslunka. Farsunka zaslunkanı yuduzdurursunuz. Yəni, o aşpıqa verir ki, belə deyək də, maşında problem var, beyninə getmir siqnal. Yəni, onu ayırırsınız, təzdən taxırsınızsa, çoxlarına, izləyicimin birinə deyə bilər ki, akkumulyatordur, birinə deyə bilər ki, bu hadisələr əmələ gələndə deyə bilər ki, inventordandır. Demək, budur, prost baxmaq lazımdır. Bir də ki, tam dəqiq yerimi bilmək istəyirsinizsə, o deyir, sizə gedirəm elektrika, nidasız, elektrik deyişi yox, heç nə yoxdur. O nida yananda, nida elektriklər kompüter diagnostikasını eləyəndə o nida yanlı vəziyyətdə olmalıdır ki, o desin burada aşpıqa çıxıb nəyin aşpıqasıdır. Bir də ola bilər ki, 90%, 80% farsunka zaslunkadan olur nida. 90%, 80% tez-tez yanırsa, mən dediyim kimi yağ, su, əgər burada bu datçıqlar yanmırsa, inventorda da problem yaranmırsa, söndürüb yandırsınızsa, farsunka zaslunkadır. 80% budur, ustaların budur. Yəni, mənim maşınımda da olmuşdu bu hadisə, odur. Sonra mənə sual verirlər ki, yəni mənim özümdə də olmuşdu, mən onu sınaqdan keçirdim, yəni tam dəqiq Tural usta ilə də, Dilavər usta ilə də məsləhətləşdim. Sual verirsiniz ki, məsəl üçün biz gedirik, motor soyuqdur. Gedəndə elə bir maşın dörqüt eləyir, gedir, bir saniyədən az dörqüt eləyir, sonra maşın gedir. Və ikinci sual verirsiniz ki, peçi yandırırıq, motorun istiliyi salona verir, motor biraz soyuyana fason olur, soyuyana fason olur, gənə həmin o şey olana dörqüt eləyirik. Gedəndə, məsələn, 80-lə, 70-lə, 50-lə, 40-lə fərqi yoxdur, mən indi gedirəm məsəl üçün. Getdiyim sürətdə qazı basıram ki, biraz abarot yıxsın, əsir yığır. Bu, sveçalardandır.
Sveçalar, Şamlardan. Yani Sveçe Şam diye bir de başa düşürsün. Şamlardandı. Şamları değişenden sonra Argenalı görsün. Bir de şey, onu da diyeyim ki, Farsunka, Zaslunka, Argenal temiz olanda, Sveçalar Argenal olanda maşın abarodu çekir. Sonra mənə bir sual da verirlər ki, motor boğulur, nədəndir o? Sveçaya, Farsunka, Zaslunkaların yulmağı, Sveçanın dəyişməyi. Bir də ən əsası onu deyim, hər yağı dəyişəndə motorun filtri deyilən bir şey var. Ya o filtri təmizləyin, nasosundan da hava vurun, vulkanizasiya havası, bildiniz nə deyirəm. Ya da ki onu dəyişin. Onun qiyməti elə də bahalı bir şey deyil, 9 manatdır. Yəni onu dəyişəndən sonra olacaq maşın canavar kimi. Ümumiyyətlə, maşına qulluq eləmək yaxşı şeydir ki, bu maşın ərvizdən tutur. Qısa bir videonu çəkdim ki, bu sualları çox verirlər. Bir də yadıma düşmüşkən onu da deyim ki, sual verirlər ki, maşında priborda nida yanır, VCS yanır, ABS yanır, nidanın işığı yanır, sarı. Bütün işıqlar priborda yanır. Nəyin problemidir? O ABS-in problemidir. O yanırsa demək deyil ki, ABS-də problem yarandı, 100% xərəb oldu. Akkumulatora ayırırsınız, 1-2 dəqiqə gözləyirsiniz, 2-3 dəqiqədən tez taxmayın. Təzdən taxırsınız, o sönürsə, demək ki, ola bilsin ki, ABS-ə su düşə bilər, qıda blokuna, motorxananın yüzdüzlərində su düşə bilər, hər hansı bir problem ola bilər. Yəni, o bədərdə naxıdı qaçmayın ki, ABS xərəb oldu, dəyişmək lazımdır. Sınaqdan keçirdim. Bir də ki, ABS xərəb olan vaxtı deyirlər ki, maşın gedə bilər, gedə bilməz. Maşın gedə biləcək, amma yenə də ehtiyatlı olun, tormuz ayağınızda sönə bilər. Yəni, at kulçusu olur, işləmir. Bugünlük bu qədər dostlar. Kanalıma abunə olun, videolarımı like eləyin. İnşallah növbəti videolarda daha keyfiyyətli videolar çəkəcəm.